Hörmətli izləyicilər, bu çəkilişi bizə Bakı şəhərindən göndəriblər. Deməli bu ərazi Neftçilər metrosunun yaxınlığında yerləşir. Burada küllü miqdarda ağaclar qırılıb. Əvvəl burada ağaclar kobud şəkildə budanılıb, daha sonra isə ətraf bütünlüklə hasara alınıb və sonra həmin ağaclar yerləri dibi qırılarak məhv olunub. Biz buradan müraciət edirik Ekologiya və Təbii Səvrətlər Nazirliyinin Dövlət Ekoloji Ekspertiza Agentinin rəhbəri Mirsaləm Qəmbərova ki onunaya görə bu işlərə nəzarət etmir. Əslində bütün bu tikintilərə, həmin o ərazidə aparılan işlərə o rəy verməlidir və yaxud niyə bu rəy verir? Məgər Bakıda Başqa yerlərdə boş yerlər yoxdurmu? Nəyə lazımdır bu qədər ağacları, bu qədər yaşırlıqlar məhf olunur? Biz Bakıda yüzlərlə boş yerlər göstərə bilərik və yaxud yüzlərlə məhf edilmiş ərazilər göstərə bilərik. Eləcə də Bakı şəhəri 11 illik ekoloji təbiət səviyyələrlər idarəsinin rəisi Vaqif Cavadov hara baxır? Niyə nəzarət etmir? Nə vaxta kimi saхта məlumatlarla statistikaya, saхта məlumatları pərsimləyəcək? əvvəllər hansısa bir işə görə idarələri cərmələyirdi, ancaq indi son vaxtlarda isə özünün də hansısa korporativ maraqları təmin olduğuna görə nəzarət etmir ümumiyyətlə bu məsellərə. Digər tərəfdən Baş Şəhər İcra Hakimiyyəti yanında Yaşıllaşdırma Təsərrüfatı Birliyinin baş direktoru Həsrlət Əmrahov, Kəramov, Kəramoğlu və onun yanında bir şəxs var şahiq adında o ağacların kəsintilərini o həyata keçirir və şəxsən həsrət əmrahov bu işlərə nəzarət edir və burdan küllü miqdarda pul gəlir əldə edir Həmin ağaclar əslində qanuna görə köçürülməlidir, başqa ərazilərdə əkilməlidir. Əgər Ekologiya və Təbii Sərvətlər Nazirliyi bu dərəcədə şəffaf işləyirsə, buyursun həmin ağacların hansı əraziyə köçürldüyünü göstərsin, video görüntüsü göstərsin, göstərsin, əraziləri göstərsin, ictimaiyyətə göstərsin ki, onun haqqında deyilənlər yalandır və Ekologiya Nazirliyi ağacları qırmır, onları başqa yerə köçürür. Ancaq görürsüzmü, qırılan ağaclar ümumiyyətlə məhf edilir. Və qırılan ağaclar məhf edilmiş ağaclar nəyə sərf olunub, hara göndərilib? Bununla bağlı heç bir məlumat verilmir. Bütün bunlar ondan xəbər verir ki, hansısa hansı şirkətlərə e, bina tikmək üçün orada onlara şərait yaradır. Görürsünüzmü, ərazi bütünlükə hasara alınıb, ağaclar kobud şəkildə budanılıb, sonra da nə həmin ağaclar yeri dibi yoxa çıxır. Bütün bunlar qanun pozuntusudur. Bütün bunlar yaşyllıqların terror olunmasıdır. Bütün bunlar Azərbaycan cəmiyyətə qarşı örməsizlikdir. Şəxsən Azərbaycanın bölgələrində o dərəcədə ağac qırılmır ki, Bakı şəhərində tək bundan çox yüzlərlə minlərlə ildə yaşılıqlar məhv olunur. Hürmətli izləyicilər, bizim bu sahə ilə bağlı araşdırmalarımız, araştırmalarımız davam edir. Yeni gündür, yeni məlumatları biz sizə təqdim edəcəyik Bakı şəhəri ilə bağlı. Xahiş edir, yayımı bəyənin, paylaşın və eyni zamanda kanalımıza abunə olun. Biz Misalam Qambarov, Vaqif Cavadov və digər idarələr haqqında sizə daha şəffaf məlumatları yaxın günlərdə təqdim edəcək. Yeni məlumat, informasiyalar bizə gəlməkdə davam edir. Bakı şəhərində ekoloji vəziyyət çox bərbad vəziyyətdədir və bunun günahkarları da qeyd edilmiş şəxslərdir. Təşkil